Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Ulu Öndər Heydər Əliyevin ən böyük nəvəsi Sevil Əliyevanın qızı Zərifə Əliyevanın fotosu yayılıb. Fotoda Zərifə Əliyevanın uşaqlığı əks olunub. Onun babası mərhum Prezident Əliyevlə çəkilən şəkli izləyicilər tərəfindən maraqla qarşılanıb. Hamı sözü gedən fotoya təriflər yağdırıb. Qeyd edək ki, Əliyeva Londonda yaşayır.